Mən Ruzmeyt Tutestan, Data Oku Mərkəzində Web Test Ulaş kursunda hüquqiyyatıma üç ay buldu. Bu sahanın təlləşimə şu yaşlıqdan kızıqış. Keyin bu saha hazır indi Özbekistan'a yeni girvazına başladı. Şuna kızıqıb başladım. Ata-anam öydəkilə şu motivasiya bərib, dəl də bərib. Sən şu kettə programist olasan da ümid bərib nə etdilə. Mən üzüm ya vaxtı şu kod nə yazganda işləmi duran kodla vaxtı oylab kalama. Şu mən üçün məsmək yadı. Şu vaxtı atam bana dəl də bərib, kolla kovatlab tutdular. O dərslərin üçün alıp şimdi zor dərsləri. Ahmet ağam üzrədi dərsini zor alıp paradı. Həm özünü düşündürüb. Zabonu dərs ötüşlərin zor. Camadaşlar buna münasabatla yaxşı. Həm də valla zor valla. Mən başta üzü Taşkentdə, Xarəzmdə bunun IT sahası boyunca üretədə onun mərkəzdə yok da bolədim mən. Taşkentdə bir-iki IT mərkəzlərini ettim. Keyin birini eşitib qaldım, Telegramda ictimai tanımaqdan tapdım. Keyin gəlib nə etib görsəm, üzümə yaptı ağa. Yes kasan kolay fırsatını kütməsi gerek. Köpçilik kütədə birinci gün gəlsin, ya keyinki aydan, keyinki yıldan xərəkət etəmən şüvəcə erişsə maksat koyadı da. Yes kasan kolay fırsat gəmirik. Kolay fırsat hazır büyündən. Şu büyündən dəsturlaşı ünə işləyək mi? Büyündən başlaşıyək. Birinci günlə ya başqa vaxt kütməsi gerek. Şu boş vaxtları kitab okub duraman köpincə. Şu Steve Jobs'ın kitablarının keyin JavaScript mükemmel desturlaş dili deyən kitab var. Şu kitabla okub. Şu desturlaş ayı kitab okub duraman köpincə. Şu hayatta əldəmə qoyan maksadım mükemmel desturçu olub. Şu fəqat web desturlaş bilən çəkiləm qami. Şu desturlaşını həmmə sahasını öyrəniş niyyətim var. Hayatta mən atam motivasiya belədi köpincə. Çünkü sen zor dəsturçu olasan, zor programist bu ve psikasan da bana iş anadılar. Bu da halasa şu iş anışlarını aklıman. Ma atanama motivasiya verdi olan üçün, ma dəldə boldu olan üçün rəhmət aytanam. Şu girip gel yatıran Roza Ramazan ayı bilen, şu data oku mərkəzindəki həmmə işçilər, okuçular, həmməni təbrikləyəm. Yakınlarımdan girip gel yatıran Roza Ramazan ayı bilen təbrikləyəm.